Salam əziz dinləyicilər. Deməli, qısa bir məlumat vermək istəyərdim ki, Toyota Prado 2007-2008 2.7 motor. Publikdən qısa bir məlumat verəcəm sizə. Deməli, maşın tam ideal olaraq işləyir. Sadəcə olaraq xırda səsi var. Burada gördüyümüz kimi Pacinik'in xırda aşınması var. Avtomobildə qısa vıyıltı səsi gəlir, sanki hidrosritilin aşınması kimi. Həmən vaxtda avtomobili saxlamaq tövsiyə olunur, çünki ağır səbəbləri ola bilər. Deməli, bizim sürücümüz vaxtında saxladığına görə əlavə fəsadlar aşkar olunmamışdı. Amma əks halda digər sürücümüz o səsə əhəmiyyət vermədən sürdükdə belə aşınmalara səbəb olur və sürətlər qutusu da tam olaraq sıradan çıxır. Bir usta kimi tövsiyə verərdim ki, vaxtında ustaya müraciət edin, vurmalar, tekanlar böyük fəsad yaratmasın.